Sən nəyə görə saxladılar? Gəlmişdim qardaş 28-ə tərəf. Miting idi, nə idi, gəlib keçirdik orada. Heç nədən gəldilər, tutdular məni. Zərb, udar zərb o şey. Yığışdılar, bastılar avtobusa, heç nədən ha, heç bir şey olmuyor oldu. Təzyiq göstərdilər də. 100% idi, bax, vuruqlar, yumruqsa ki, 7 nəfər adam köçürüblər üstümə. Deyirəm, ha, xeyir olar, nəyə görə? Sən ora mitingə gəlməmişdin. Yox, mən oradan keçirdim, tək də deyirdim, yanda dostlarım var, gəlmişdi şəhərə gəzməyə. İndi bura niyə gətirib buraxdılar ki, məqsəd nədir? Gətirdilər, tək mən deyirəm, deyə cəmaat da gətirdilər, millət götürdülər buna ki, buradan gez qaydası yoxdan, bu zaman görə. Bu bəlkə bir cəza olaraqdır, yəni ki, deyirdi ki, sizi ora çağıranlar indi pulunuzu verər, geri göndərərlər. Yox, biz heç kim çağırmayıb, kimi tanıyırıq, heç kimdən qərəzliyimiz yox, heç kimdən dostluğumuz, düşmənçimiz. Sadəcə ora gəlmişdik şəhərdə gəzməyə, baxmağa ora bu. Özdə polis əməkdaşları özləri gələ-gələ avtobusda yavaşca pıçıltı ilə deyirlər ki, bizi sizi döyənlər azərbaycanlılar deyil idilər. Kürtlər idi, nə bilim nə idi, onlar heç bizim dildə də danışmadılar. Tökürdülər, heç nədən, əlim əyəlim bağlı. Görsənir də hamısı kadrda açıq. Vurdular təpiklə, yumruqla. Amma orada mən bir dənəsinə səslənirəm, mənə deyirdi ki, axşam işdən sonra görüşərik. Və mən səni nətər tapım, yaqın sən məni tanıyasın. Deyirdin, gəl təhbətəyə söhbət edir, səni mən nəzir tapım. Allah qəbul edir. Sağ olun. Sağ olun.